Son dövrlər Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülhməramları ilə bağlı negatif xəbərlərin sayı kəskin artıb. Əksər hallarda sülhməramlar 10 noyabrda Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı bəyanatın müddəalarına uyğun fəaliyyət göstərmir. Proseslər göstərir ki, sülhməramlar bəyanatdan irəli gələn öhdəlikləri tam yerinə yetirməkdə maraqlı deyillər. Rusiyanın Qarabağda yerləşdirilən sülhməramların negatif hallara yol verməsi 4 il sonra onların müvəqqəti yerləşdirildiyi bölgədəki fəaliyyətinin uzadılmasına, Azərbaycanın qarşı çıxacağına dair müəyyən ehtimallar yaradır. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri, siyasi analitik Elxan Şahinoğlu missiyazı açıqlamasında bildirib ki, Rusiyanın sülhməramları Qarabağdan çıxarmamaq üçün yeni təxribatlara əl atması istisna deyil. Stat. Kreml Azərbaycan ordusunun Şuşadan sonra Xankəndinə enməsinin, Qarabağın tamamına nəzarət etməsinin qarşısını aldı. Qarabağda Rusiya hərbiçilərinin yerləşdirilməsi böyük güzəştimiz idi. Rusiya hərbiçiləri 10 noyabr bəyanatına riayət etməyərək səlahiyyətlərini aşır və faktiki erməni separatçılarını himayə edir. 9 ay ərzində artan təxribatlar da bundan xəbər verir. Bu sıraya Rusiya hərbiçilərinin Laçın dəhlizində təlimlər keçməsindən, bayraq qaldırmasından və bölgədə tikinti işləri aparmasından tutmuş, İrandan gələn yüklərin Qarabağa buraxılmasına qədər faktları aid etmək olar. 10 noyabr bəyanatına görə Azərbaycan istəməsə 5 ildən sonra Rusiya hərbiçiləri Qarabağı tərk etməlidir. Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatlarında və rəsmilərin açıqlamalarında bölgədə müvəqqəti yerləşdirilən sülhməramlar ifadəsi işlənir. Yəni rəsmi Bakı və Azərbaycan cəmiyyəti Rusiya hərbiçilərinin müddətləri bitdikdən sonra Qarabağı tərk etməsini istəyir. Əlbəttə bu asan başa gəlməyəcək. Rusiyalı hərbiçilər bölgəni tərk etməsin deyə Qarabağda fərqli təxribatların reallaşacağı istisna deyil. Bütün hallarda dialoq şəraitində Rusiya hərbiçilərinin bölgəni tərk etməsi əsas vəzifəmizdir. Bu mümkündür. Statın sonu. Siyasi analitik bildirib ki, Rusiya-Azərbaycan münasibətləri tarixində Moskvanın Bakının qərarı ilə hesablaşdığı durumlar da az deyil. Stat. Rusiya 1990-cı illərin əvvəllərində Azərbaycanın qərb şirkətləri ilə birgə Xəzərdə zəngin enerji yataqlarının istismarına mane olmaq istəyirdi. Bunun üçün Moskva Azərbaycana qarşı bütün təzyiq mexanizmlərini işə salmışdı. Rusiya Xarici İşlər Nazirliyi Azərbaycanı hətta BMT-yə şikayət etmişdi. Rusiyanın BMT-yə göndərdiyi şikayət məktubunda belə yazılırdı. Rusiya Xəzər dənizində birtərəfli təşəbbüslərin əleyhinədir. Qanunsuz sazişləri tanımayacaq. Buna baxmayaraq Xəzərdəki yataqların istismarı məqsədi ilə Bakıda 1994-cü ilin sentyabrın 20-sində əsrin müqaviləsi imzalandı. Rusiya dediyini etmədi və ya etmək istəmədi. Çünki əsrin müqaviləsində Rusiyanın Likol şirkəti pay almışdı. Yəni öz şirkətinin iştirak etdiyi müqavilənin əleyhinə çıxmaq məntiqsiz olardı. Bununla rəsmi Bakı Kremli geri addım atmağa məcbur etdi. Rəsmi Bakı ikinci dəfə Xəzərin status məsələsində Kremli əvvəlki mövqeyindən çəkindirdi. Kreml Xəzərin statusunun müəyyənləşdirilməsi məqsədi ilə aparılan danışıqlar zamanında qərb şirkətlərinin bölgəyə gəlişinin qarşısını almağa çalışırdı. Xəzər sahili ölkələrdən əsasən Azərbaycan buna qarşı çıxırdı və Kreml məcbur qalıb bu siyasətində korrektə etdi. Statın sonu. Rusiyanın Xəzərdən çıxarılan neft və qazın dünya bazarlarına çatdırılması məsələsində də Azərbaycanın ortaya qoyduğu reallıqları qəbul etdiyini deyən Elxan Şahinoğlu bildirib ki, Kreml Azərbaycanın Xəzərdən çıxardığı neft və qazı yalnız Rusiya üzərindən dünya bazarlarına nəql olunmasını istəyirdi. Stat. Rəsmi Bakı Rusiyanın təzyiqinin artacağını nəzərə alaraq əsrin müqaviləsindən sonra Bakı-Novorossiyski kəmərini işə saldı. Rəsmi Bakı Kremli rahatladıqdan sonra Türkiyə və Qərb şirkətləri ilə birgə Bakı-Tbilisi-Ceyhan boru kəmərinin tikintisinə başladı və uğurla yekunlaşdırdı. Hazırda Azərbaycan neft və qazı əsasən Türkiyə üzərindən dünya bazarlarına çatdırılır. Bakı-Novorossiyski kəməri isə ara sıra işləyir. Kreml Bakı-Tbilisi-Ceyhan boru xəttinin tikintisinə mane ola bilməsə də təcili Tengiz-Novorossiyski kəmərini inşa etdi. Kremlin məqsədi Qazaxıstanın zəngin Kaşakan yataqlarından çıxarılan neftin Rusiya ərazisinə nəqlini təmin etmək idi. Çünki Kreml ehtiyat edirdi ki, Qazaxıstan da öz neftini Bakı-Tbilisi-Ceyhan boyu xətti ilə nəql edəcək. Qazaxıstan bugün Rusiya marşrutundan istifadə etsə də, Bakı-Tbilisi-Ceyhan boru kəmərindən də yararlanır. Moskvanın bu planı da alınmadı. Növbədə Xəzərin dibi ilə qaz boru xəttinin tikintisi və Türkmənistan qazının Azərbaycan və Türkiyə üzərindən nəqli məsələsi gəlir. Rusiya buna da etiraz edir. Ancaq arqumenti yenə zəifdir. Çünki özü Qara və Baltik dənizlərinin dibi ilə boru xətləri inşa edərək Türkiyə və Avropaya qaz nəql edir. Statın sonu. Politoloq sonda qeyd edib ki, Rusiyanın yaxın keçmişdə Azərbaycanın qərarları ilə hesablaşdığını nəzərə alaraq, rəsmi Bakının bir başqa qərarını da nəzərə alacağını, hərbiçilərinin Qarabağdan çıxarılacağı ehtimalı yüksəkdir. Elxan Şahinoğlu tarixə nəzər salaraq 1990-cı illərin əvvəllərində Rusiyanın hərbi bazalarının Azərbaycandan çıxarılmasını təmin etdiyimizi, bunu yenə də təkrarlaya biləcəyimizi deyib.